Bugün Prezident İlham Əliyev Çinin Nanking şəhərində yeniyetmələr arasında ikinci yay olimpiya oyunlarında iştirak edən idmançılarımızı qəbul edib. Yığma üzvlərinin göstərdiyi nəticələrdən razı qalan dövlət başçısı onlardan gələcək turnirlərdə daha uğurlu çıxış gözlədiyini də söyləyib. Yeniyetmələr arasında ikinci yay olimpiya oyunlarında milli komandamızın Azərbaycanı layiqincə təmsil etdiyini vurğulayan dövlət başçısı idmançılarımızın uğurlarını böyük qələbə kimi qiymətləndirib. Prezident İlham Əliyev idmançıların ölkəmizi dünya və Avropa çempionatlarında təbliğ etməklə uşaqlar, yeniyetmələr və gənclərdə idmana olan həvəsi artırdığını vurğulayıb. Bu sahədəki siyasətin hər bir gənc üçün böyük imkanlar açdığını bildirən ölkə başçısı London Olimpiadasında əldə etdiyimiz uğurları xatırlayıb. 2015-ci ildə Azərbaycanda keçiriləcək ilk Avropa oyunlarının ölkəmiz üçün ciddi məsuliyyət olduğunu deyən Prezident İlham Əliyev, gənc idmançıların milli komandamızın tərkibinə daxil olacaqlarına və bu yarışlarda uğurlar qazanacaqlarına ümidvar olduğunu söyləyib.